Paşinyan'ın siyasətini sərt tənqid edən erməni politoloq Arman Xufasyan mətbuata bildirib ki, anti-Rusiya siyasəti məğlubiyyətlərdə və uğursuzluqlarda Rusiyanı günahlandırmaq üçün əla fürsətdir. Lakin Ermənistanın Rusiya ilə müttəfiqlik münasibətlərini pozması bizi çətin vəziyyətə salacaq. Ortada Ukrayna və Moldova nümunəsi var. Mikhail Saakashvili'nin də son vaxtlar xüsusi fəallığı əbəs yerə deyil. Yaxın gələcəkdə biz daha da açıq-aşkar anti-Azərbaycan addımlarının və hərəkətlərinin şahidi olacağıq. Politoloqun fikrincə, Granada görüşü Nikol Paşinyanın məğlubiyyəti idi. Onun sonradan bir şişə getməkdən imtina etməsi bu məğlubiyyəti bir daha təsdiqləmiş oldu. Bütün bunların əsası isə Paşinyan Qarabağı Azərbaycanın bir hissəsi kimi tanınandan sonra qoyulub. Paşinyanın Strasburgdakı çıxışını da gördük. Başnazir növbəti uğursuzluqlarda Rusiyanı günahlandırmağa çalışdı. Daha sonra isə xarici mətbuata müsahibəsində Rus sülh məramlarından şikayətləndi və Ermənistandakı Rusiya hərbi bazalarının gələcəyindən danışdı. Erməni politoloq hesab edir ki, Fransanın Ermənistana silah satması sadəcə dekorativ xarakter daşıyır. İndi ölkəmizdə anti-Rusiya kampaniyası ilə yanaşı Qərbə doğru getməyimiz barədə tezislər tirajlanır. Qərbin bizi fəlakətə sürüklənməsi isə gün kimi aydındır. Hakimiyyət isə Qərb yönünün siyasətini davam etdirir. Ermənistan üçün Rusiya iqtisadi baxımdan daha önəmlidir. Rusiyadakı soydaşlarımızdan alınan milyonlarla vəsaitləri Ermənistana sərfəli qiymətə satılan qazı və investisiyaları unutmamalıyıq. Ermənistan Rusiya qazını İran qazı ilə əvəz edə bilməz. Çünki İran qazı daha bahadır və bu iqtisadiyyatımıza ciddi mənfi təsir edəcək. Ölkəmizin iqtisadi reisləri Rusiya və Avrasiya İqtisadi Birliyinə üzv olan ölkələri bazarına aparır. Bundan əlavə, Ermənistan yalnız Avrasiya İqtisadi Birliyinin üzvü olduğu üçün təşkilatın ümumi enerji bazarından hər il 300 milyon dollar vəsait alır. Beləliklə, bütün bunların siyasi qərbin Rusiyaya alternativ ola bilməyəcəyini göstərir.